بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد bu inşallah İmam Nevevi'nin 40 hadisinden 14. hadisi götürür inşallah. 14. hadis belədir ki Ani bin Mes'ud radıyallahu anhu qala Rasulullah sallallahu aleyhi ve sellem لا يحل دم امرئ مسلم الا باحدى ثلاث الثيب الزاني والنفس بالنفس والتارك لدينه المفارق للجماعه رواه البخاري ومسلم ابن مسعود رضي الله عنه روايه edir ki peygamber sallallahu aleyhi ve sellem belə deyib ki müsəlmanın qanı halal deyil. Yəni müsəlmanın qanı onu öldürmək halal deyil. Yalnız 3 qism insan istisnadır. O 3 qism insan hansıdır? Zinaçı, evli zinakar kişi və yaxud da dul qadın. İkincisi, qəsdən adam öldürən. Üçüncüsü də dinini tərk edib cəmaatdan uzaqlaşan kəs. Yəni, bu üç kəs istisnadır. Və hədisi də İmam Buxar və İmam Müslim öz səhihlərində rəvayət ediblər. Yəni, hədisdə keçən müsəlmanın qanı halal deyil, yəni onu öldürmək haramdır. Və bu hədis də göstərir ki, müsəlmanın qanı və yaxud da müsəlman Allah qatında çox dəyərlidir. Yəni, müsəlmanın qanı Allah qatında çox dəyərlidir. Müsəlmanı öldürmək olmaz. Və biz, yadınızdadırsa, 8-ci hədisdə götürmüşdük. Orada Peyğəmbər s.ə.v. deyir ki, kim namaz qılarsa, şəhadət gətirərsə, namaz qılarsa, zəkat verərsə, onun malı və qanı artıq haram olmuşdur. Yəni, bir müsəlmanı öldürmək haramdır. Müsəlman deyiləndə nə nəzərdə tutulur? Yəni, bir kəs mənasını bilərək kəlmə-i şəhadəti tələffüz eləyirsə, və qəlbi ilə buna etiqad eləyirsə, o artıq müsəlmandır və onu öldürmək olmaz, onun malı və qanı haramdır. Və haqsız yerə öldürmək də küfür əhlinə aid olan bir xüsusiyyətdir. Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə deyir ki, iki müsəlman qılıncını çəkib üz-üzə gələrsə, öldürən də cəhənnəmdədir, öldürülən də. Sahabələr deyir ki, ya Rasulallah, öldürəni bildik niyə cəhənnəmdədir, bəs öldürülən niyə? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, çünki deyir, o da öz qardaşını öldürməyə həris idi. Çünki o da özü niyyətlənmiş ki, öz qardaşını öldürsün. Ona görə onların ikisi də cəhənnəmdədir. Və həmçinin Allah Subhanahu Nisa surasında buyurur ki, kim bir mömini qəsdən öldürərsə, onun yeri əbədi qalacağı cəhənnəm olar və Allah ona qəzəblənər və onu lənətləyər və onun üçün böyük bir əzab hazırlamışdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem burada bu üç qismi istisna eləməsi onu göstərir ki, yəni günahlara görə onlar burada cəzalandırılırlar. Məsələn, zinakar, zina etmiş kişi və yaxud da zina etmiş evli kişi və yaxud da dul qadın, heç də onların dindən çıxması deyil, öldürülürlərsə. Yəni, onlar böyük günah ediblər və günahlarına görə də cəzalandırılırlar. Amma müsəlman adı onların üstündə qalır. Həmçinin zinakar kişinin və ya zinakar evli kişinin, çünki subayın cəzası başqadır, subayın cəzası nədir? 100 dəfə şallaqlamaqdır. Ancaq evlinin cəzası nədir? Daşqalaq eləmək və yaxud da dul qadını. Bura aiddir boşanmış, məsələn, boşanmış biri, kişi və yaxud qadın, o zina eləyərsə, hökmü necə olur? 100 çubuq, yoxsa daşqalaq, daşqalaq. Çünki o da evli hökmündə olur. Yəni, evləndisə, fərqi yoxdur. Boşanıb və yaxud da yoldaşı ölüb və s. fərqi yoxdur, o da eyni hökmə girir. Zina elədisə, ölüm hökmünə girir. Və boş evli və yaxud da dul qadının və yaxud da evli kişinin zina eləyəndə daşqalaq olmaq hökmü Quran-ı Kərimdə nazil olub. Ancaq bu ayə sonradan ləfzi olaraq nəsx olunub, amma hökm olaraq sabit qalıb. Necə ki, Sahih Buxar və Müslimdə rəvayət olunur ki, Ömər ibn Xattab radiyallahu anhu deyir ki, Muhammed sallallahu aleyhi ve sellemi Allah subhanahu wa ta'ala haqq din ilə göndərmişdir və ona kitab nazil etmişdir, vəhiy nazil etmişdir və evli kişinin və yaxud da dul qadının öldürülməsi barədə də ayə nazil etmişdir və vallahi mən qorxuram ki, vaxt gələr ki, insanlar deyər ki, Allahın kitabında belə bir ayə yoxdur və zəlalətə düşərlər və Allahın vacib buyurduğu əməli tərk eləyərlər. Və ayə də belə idi ki, وَالشَّيْخُ وَالشَّيْخَةُ اِذَا زَنَيَا فَرْجُمُوهُ مَلْبَتَّتَ نَكَالًا مِنَ اللّٰهُ وَاللّٰهُ عَزِيزٌ حَكِيمٌ Yəni, bu ayə Quran-ı Kərimdə var idi. Sonradan ləfz olaraq nəsx olundu, amma hökm olaraq sabit qaldı. Və ayənin tərcüməsi də belədir ki, əgər
evli kişi və yaxud da dul qadın zina eləyərlərsə, etdikləri əməlin cəzası olaraq və Allahdan bir ibrət olaraq onları daşqalaq eləyin. Həqiqətən də Allah qüdrətlidir və hikmət sahibidir. Və təbii ki, zinakarları da cəzalandırmaq, bu da ki, qayıdır dövlətə, dövlət başçısına, əmir sahibinə, məhkəmiyə. Və bu da şəriət ölkələrində tətbiq olunur. Yəni ki, hər kəs durub öz başından filan kəs zina elədi, yığışıb onu şallaqlamaq, onu daşqalaq eləmək və yaxud da 3-5 nəfər yığışıb özlərinə məhkəmə qursun, belə bir şey eləsin. Bunlar hamısı yəni, zəlalət əhəlinin və yaxud da xavaricilərin yoludur. Yəni, şəriətdə belə bir şey yoxdur və şəriət bunu qadağan eləyir, haram eləyir. Və hətta şəriət ölkəsi olsa belə, zinakar kişi və yaxud da qadın nə vaxt cəzalandırılır? Həmişə cəzalandırılmır ki, yalnız 4 şahid olarsa və öz gözləri ilə görməlidirlər ki, onlar zina edirlər. Və yaxud bir kişi, bir qadın, naməhrəm kişi, qadın bir evə girdi, bir otağa girdi və qapını bağladılar. Bu dəlildir mi o zina? Xeyr, o dəlil deyil. Gərək o 4 şahid gözünlə görsün ki, onlar zina edirlər. Yəni, bu əməli eləyirlər. O çox nadir olan bir şeydir. Yəni, gərək gözlərindən görsün ki, onlar zina edirlər. Və yaxud da zinakar öz boynuna alsın ki, mən zina eləmişim. O zaman o cəzalandırılır. Çünki Peyğəmbər s.ə.v. vaxtında səhabələrdən biri gəlib deyir ki, ya Rasulullah, mən zövcəm zina edir. Peyğəmbər s.ə.v. Ənəs radiyallahu anhiyə deyir ki, get o qadından soruş ki, həqiqətən zina eləyibmi? Və Ənəs radiyallahu anhu gəlir qadından soruşur və qadın boynuna alır. Və boynuna alandan sonra onu daşqalaq eləyirlər. Yəni, hətta öz əri görsə belə o zina eləyib, yəni onu öldürə bilməz. Və yenə də əmir sahibinə deyilməlidir və yaxud da məhkəməyə müraciət olunmalıdır. Yəni, şəriətin qoyduğu hədd budur. Elə olsa, yəni, xaos olar ki, elə hamı bir-birini öldürər. Yəni, 4 nəfər görməlidir. Əgər bir nəfər kiminsə zina elədiyini iddia eləyirsə, bunun şahidi yoxdursa, onun özü cəzalandırılır. Ona 80 çubuq vurulur, Cəlasmat və Quran-ı Kərimdə deyir və onların da şəhadəti heç vaxt qəbul olunmur. Cəlasmat deyir ki, onlar da fasiqlərdir. Yəni, məsələ, yəni, belə yüngül deyil. Allah s.ə.q. Quran-ı Kerim deyir ki, İslamətli qadınları zinada günahlandırıb, sonra 4 şahid gətirməyən kəslərə 80 çubuq vurun və onların şahidliyini heç vaxt qəbul etməyin, çünki onlar əsl fasiqlərdir. Və həmçinin, qarışda, zina, yəni cəmiyyəti körlüyən böyük günahlardandır. Fəsadı da yəni, çox böyük olur zinanın. Həmçinin zinanı, məsələn, mübarək bir vaxtda və yaxud da mübarək bir yerdə eləməyin günahı da daha çox olur. Məsələn, bir kəs Ramazan ayında zina eləyərsə və yaxud da mübarək bir yerdə, məhciddə zina eləyərsə, bunun da günahı daha böyükdür. Və həmçinin Peyğəmbər s.ə.v. deyir ki, məsələn, bilirik ki, qonşu ilə zina eləməyində günahı ağırdır. Peyğəmbər s.ə.v. deyir ki, bir kişinin 10 qadınla zina eləməsi qonşusunun qadını ilə zina eləməsindən daha yüngüldür. Və bir kişinin 10 evdən oğurluq eləməsi qonşusunun evindən oğurluq eləməsindən daha yüngüldür. Yəni, qonşunun qadını ilə zina eləmək daha təhlükəlidir. Abdullah bin Məsud radiyallahu anh deyir ki, mən deyir, bir dəfə Peyğəmbər s.ə.v-dən soruşdum ki, ən böyük günah hansıdır? Peyğəmbər s.ə.v deyir ki, Allah səni yaratdığı halda ona şərik qoşmağındır. Deyir ki, mən dedim ki, həqiqətən bu böyük günahdır. Və sonra dedim ki, sonra hansıdır ya Rasulullah? Peyğəmbər s.ə.v deyir ki, övladının səninlə bircə yemək yiyəcəyindən qorxub onu öldürməyindir. Və dedim ki, sonra hansıdır? Peyğəmbər s.ə.v deyir ki, qonşunun zövcəsi ilə zina etmək. Yəni, bu da ağır günahlardandır. Bir hədisdə Peyğəmbər s.ə.v qonşunun arvadı ilə zina etməyin və yaxud da qonşudan oğurluq etməyin, başqa cür desək, qonşunun namusuna və malına toxunmağın nə dərəcədə ağır bir günah olduğunu bildirir. Peyğəmbər s.ə.v buyurur ki, sizin qanınız, malınız və namusunuz bu ayınızda və bu şəhərinizdə və bu gününüzdə haramlığı kimi bir-birinizə haramdır. Yəni, bir müsəlmanın namusuna toxunmaq, onun malını oğurlamaq həm günah sayılır, həm artıq sən qonşuya zülm eləmiş olursan, onun haqqına girirsən. İbn-i Qeym rəhməhullah deyir ki, murdar əməllər fəsad baxımından, dərəcə etibarından bir-birindən fərqlənir. Aşına saxlamağın şəri, zina etməyin şərindən daha azdır. Aha. Sonra deyir ki, etdiyi murdar əməli gizlədənin günahı, yəni onu elan edənin günahından daha azdır.
Yəni etdiyin günahı açmaq onu gizlində eləməyin şərindən daha azdır. Və həmçinin əri olmayan qadınla zina etməyin günahı ərli qadınla zina etməkdən daha yüngüldür. Çünki evli qadınla zina eləyəndə onun həm ərinə zülm eləyirsən, həm də ailəsində fəsad törətmiş olursan. Bunun isə günahı adi zinanın günahından daha böyükdür. Ha belə qonşunun həyat yoldaşı ilə zina etməyin günahı yad yerdəki qadınla zina etməyin günahından daha böyükdür. Çünki bu əməldə qonşuya əzab vermək, üstəlik Allahın və onun rəsulunun qonşu haqları xüsusundakı əmrinə qarşı asi olursan. Həmçinin Allah Subhanahu taala İsra surasında buyurur ki, zinaya yaxınlaşmayın. Çünki o iyrənc bir əməl və murdar bir yoldur. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah zinadan Adəm övladının payına düşəni əzəldən yazmışdır. Yəni hər bir kəsin zinadan bir payı var. Yəni Allah Subhanahu taala Adəm övladının payına düşəni əzəldən yazmışdır. Zinadan payına düşən əzəldən yazmışdır və o istər istəməz buna mübtəla olacaq. Gözün zinası baxmaqdır, qulaqların zinası qulaq asmaqdır, dilin zinası danışmaqdır, əlin zinası toxunmaqdır, ayağın zinası addım atmaqdır, qəlb istəyir və təmənna edir, cinsiyyət üzvü isə bütün bunları ya təsdiq eləyir, ya da təkzib edir. Və hədisdən də aydın görünür ki, naməhrəmə baxmaq, onunla danışmaq və yaxud da tək qalmaq və yaxud da buna doğru addımlamaq, bunlar hamısı zinaya yol açan qapılardır. İbn-i Qeym rahmetullah deyir ki, hər kim özünü dörd qapıdan qoruyarsa, dinini qormuş olar. O dörd qapı hansılardır? Baxışlar, xatırlamalar, sözlər, bir də addımlar. Yəni, kim özünü bu dörd qapıdan qormuş olarsa, dinini qormuş olar. Çünki adam əksər hallarda məhz bu qapılardan günah görür. Baxışlara gəlincə, bu şəhvətin yol göstəricisi və onun elçisidir. Yəni, baxışları qorumaq, həqiqətən də cinsiyyət üzvünü zinadan qorumaq deməkdir. Və hər kim naməhrəmə nəzər salarsa, özünü həlaka uğratmış olar. Və o xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, birinci baxışdan sonra bir də baxma. Çünki birinci baxış sənindir, ikincisi isə artıq sənin deyil. Çünki sən onu ixtiyarsız baxırsan da birinci baxışdan. Xatırlamaya gəlincə isə bu biraz gəlizdir. Belə ki, o xeyrin və şərin başlanğıcıdır. İstəklər, arzular və məqsədlər hamısı xatırlamadan yaranır. Yəni, insan xatırlayır və buradan da artıq insanın istəkləri, şəhvətləri, arzuları və s. oyanır. Və sözlərə gəlincə isə, bu da məsələn, boş sözlər, insan boş sözlər danışmağa yol verməməlidir, naməhrəmlərlə və s. İkisinə adam yalnız dinində ona fayda verəcək sözləri danışmalıdır. Addımlara gəlincə isə onu qorumaq üçün adamın yalnız ona savab qazandıracaq yerlərə getməsi lazımdır. Möminlərin danışdıqları sözlər və addımlar xüsusunda doğru yol tutduqları barədə Allah Subhanahu taala Furqan surəsində möminləri vəsf edib belə deyir ki, mərhəmətli Allahın, yəni Rəhmanın qulları o kəslərdir ki, onlar yer üzündə təvazökarlıqla gəzər, cahillər onlara xoşa gəlməz bir söz dedikdə salam deyərlər. Və baxışlar barəsində Allah Subhanahu taala buyurur ki, Allah gözlərin xaincəsinə baxışını və köksüslərin nələr gizlətdiyini bilir. Bütün bunlardan da aydın olur ki, naməhrəmə baxmaq, onunla təklikdə qalmaq və s. Bunlar hamısı yəni, zinaya yol açan qapılardır. Allah Subhanahu taala Quran kərimdə deyir ki, ey insanlar, yer üzündə olan halal və təmiz ruzilərdən yeyin, şeytanın addım izləri ilə getməyin, o sizin açıq-aşkar düşməninizdir. O, sizə pis və iyrənc işlər görməyi və Allaha qarşı bilmədiyiniz şeyləri söyləməyi əmr edir. Və həmçinin qardaşlar, zina cənnətə daxil olmağa mani olan əsas səbəblərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim altı şeyi mənə zəmanət verərsə, mən də ona cənnətə girəcəyinə zəmanət verirəm. O altı şey nədir? Danışdığınız zaman düz danışın, vəd verdikdə onu yerinə yetirin, sizə əmanət verilərsə, onu yiyəsinə qaytarın, ayıb yerlərinizi zinadan qoruyun, gözünüzü haram buyurulanlardan çəkin və bir də əlinizlə heç kəsə əziyyət verməyin. Və sonra bu hədisdə zikr olunan ikinci sinif insanlar da, onlar da qəsdən adam öldürənlərdir. Allah Subhanahu Maidə surəsində buyurur ki, biz kitabda onlara yazıb buyurduq ki, cana can,
gözə göz, buruna burun, qulağa qulaq, dişə diş, yaralara da misli qədər qisas alınmalıdır. Həmçinin Allah Subhanahu Bəqərə surəsində buyurur ki, ey iman gətirənlər, öldürülənlərə görə qisas almaq sizə vacib edildi. Və burada da hökm kimə tətbiq olunur? Qəsdən adam öldürənlərə. Ancaq bir kəs qəsdən öldürməyibsə, yəni bilmədən adam öldürməyibsə, artıq onun hökmü ölüm hökmü deyil. Qul azad eləyir və bir də öldürülənin ailəsinə diyə verir və yaxud da fidyə verir. Və bacarmırsa da 2 ay və yaxud 60 gün kəsmədən oruç tutur. Yəni dalbadal oruç tutur. Və bu da qəsdən öldürməyənə aiddir. Amma bir kəs qəsdən öldürübsə, onun hökmü də ölüm hökmüdür. Allah Subhanahu taala Quran-ı Kerim deyir ki, heç bir müminin başqa bir mümini öldürməyə haqqı yoxdur. Bunun səhvən baş verməsi isə müstəsnadır. Kim səhvən bir mümini öldürərsə, onda mümin bir kölə azad etməli və ölənin ailəsinə qan bahası verilməlidir. Sonra üçüncü sinif insanlar hansılardır? Onlar da mürtədlərdir. Dinlərini tərk edənlər. Yəni, onların da hökmü ölümdür. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dinini dəyişən kimsəni öldürün. Təbii ki, burada dinini dəyişən deyəndə, yəni İslam dini nəzərdə tutulur. Və öldürmək də yenə kimə qayıdır? Yenə rəhbərə qayıdır, dövlət başçısına qayıdır. Yəni, siravi insanlara qayıtmır. Bu barədə bu qərarda məhkəmə verir. Və bu da şəriət ölkələrində tətbiq olunur. Yəni, kimsə kimsə təkfir edib öldürsün və yaxud da xaos olsun, elə yox. Yəni, bunlar hamısı dövlətə qayıdan bir şeydir. Və həmçinin burada deyir ki, əl-müfəriqü lil-cəmə, yəni cəmaatdan uzaqlaşan. Burada cəmaatdan uzaqlaşan deyəndə, cəmaat deyildikdə haqq yolda olan cəmaatdan uzaq olub, onların xəlifəsinə qarşı çıxmaq nəzərdə tutulur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, siz özünüzə xəlifə seçdikdən sonra hər kim gəlib sizin birliyinizi və cəmaatınızı parçalamaq istəsə, onu öldürün. Yəni, subhanla, cəmaatı parçalamaq həqiqətən də ağır bir şeydir. Yəni, cəmaatı parçalamağın hökmü ölümdür. Yəni, elə belə şey deyil. Həqiqətən cəmaatı bölmək, parçalamaq Allah qatında çox böyük günahdır. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, axır zamanda yaşları az, beyinləri küt olan kimsələr gələcək. Onlar ən xeyirli sözləri danışacaqlar. Lakin ox ovunu dəlib keçdiyi kimi onlar da İslamdan çıxacaqlar. Onların imanı xirtdəşlərindən oyana keçməyəcək. Odur ki, onları harda görsəniz öldürün. Şübhəsiz ki, onları öldürən kimsələrə qiyamət günü bunun müqabilində mükafat veriləcək. Və burada da xavariclər nəzərdə tutulur. Və təbii ki, yəni rəhbərə üsyan eləməyin də hökmü ölümdür. Və təbii ki, bunda rəhbər eləyir. Yəni, hər kəs eləmir. Və xavariclər də həqiqətən də şərri firqələrdəndir. Xavariclər də müsəlman hakimləri təkfir eləyib, onlara qarşı çıxanlar. Məsələn, günümüzdə də var. Müsəlman hakimləri təkfir edib onlara qarşı çıxanlar, alimlərə dil uzadırlar, alimləri təkfir edirlər, saray alimləri deyirlər, istehza edirlər və s. Və Allah subhanahu taala bizi eşidib fayda alanlardan eləsin və əməllərimizi, qəlblərimizi islah eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.